Bundan 10 gün qabaq oğlunun toyunu edən atanın vəsiyyəti nə oldu? Hələ başladı danışmağa ki. Xalq artisti Ağaxan Abdullayevin vəfatından sonra ortaya çıxan hansı faktlar onun ailəsi üçün gözlənilməz oldu? Bizdən də gizlədi. Çarəsiz xəstəliyə düçar olan, dili tutulan sənətkar ömrünün son məqamında hər kəsi necə heyrətləndirdi? Möcüzə kimi baxanlar da. Əməkdar artist Elnarə Abdullayevanın sənətkarla bağlı ən ağrılı xatirəsi. Anasının qəfil gedişinə dözə bilməyən əməkdar artist Bəyimxanım Vəliyevanın göz yaşları içində acı etirafı. 42 yaşı mənə elə gəlir ki, bir qadın üçün çox tezdir. Bir azdan. Xeyir olsun, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Bugün Zəngilan rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilməsindən 26 il ötür və 1988-ci ildən 1993-cü ilin noyabruna dək düşmənə baş əyməyən yağı hücumlarına sinə gərən, yüzlərlə şəhid verən Zəngilan işğala məruz qalan ən sonuncu rayon olub. Və inanırıq ki, qüdrətli Azərbaycan ordusu başda Zəngilan olmaqla doğma Qarabağımızı tezliklə düşmən tapdağından azad edəcək və zəfər günümüz yaxındadır. Bugünkü gün biz təbii ki, Qarabağımızdan söz açmışıqsa, elə doğma Qarabağ Zəngilanımıza aid musiqilər də efirimizdə səslənəcək və bugün Azərbaycan musiqisinin çox dəyərli sənətkarı bu səhnədə hal-hazırda sevə-sevə dinlədiyimiz elə bir çox sənətkarın da ustadı olan Axan Abdullayevı yad edəcək. Gəlin anonsu bir daha izləyək. Ölümündən 10 gün qabaq oğlunun toyunu edən atanın vəsiyyəti nə oldu? Hələ başladı danışmağa ki. Xalq artisti Ağaxan Abdullayevin vəfatından sonra ortaya çıxan hansı faktlar onun ailəsi üçün gözlənilməz oldu? Bizdən də gizlədi. Çarəsiz xəstəliyə düçar olan, dili tutulan sənətkar ömrünün son məqamında hər kəsi necə heyrətləndirdi? Möcüzə kimi baxanlar da. Əməkdar artist Elnarə Abdullayevanın sənətkarla bağlı ən ağrılı xatirəsi. Anasının qəfil gedişinə dözə bilməyən əməkdar artist Bəyimxanım Vəliyevanın göz yaşları içində acı etirafı. 42 yaşı mənə elə gəlir ki, bir qadın üçün çox tezdir. Birazdan. Hörmətli tamaşaçılar, bugün əgər biz Axan Abdullayevı Respublikanın çox dəyərli sənətkarını yad edirik və bugün istəyirdik ki, onların ailəsini dəvət edək verilişimizə və beləliklə, Xoşbəxt Abdullayev, Axan Abdullayevın oğlu, xoş gəlmişsiniz, Xoşbəxt müəllim. Xoş gəldiniz. Təbii ki, sizi bu verilişdə görmək çox xoşdur. Çox sağ olun. Mən də sizə minnətdaram bizi bura dəvət etdiyinizə görə, atama vaxt ayırdığınıza görə. Bugün ümumiyyətlə verilişdə çox maraqlı məqamlar yaşanacaq. Bir daha xoş gəlmişsiniz. Və digər qardaşlarınızı da dəvət etmək istəyirəm. Hikmət Abdullayev və Orxan Abdullayev. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Buyurun. Axan Abdullayevın tələbəsi olan və hər zaman Axan Abdullayevın adını dönə-dönə verişlərimizdə çəkən Respublikanın əməkdar artisti çox dəyərli sənətkar Elnarə Abdullayevanı dəvət etmək istəyirəm. Xoş gəldiniz. Xoş gəldiniz. Və əməkdar artist Respublikanın əməkdar artisti Axan müəllimindən bəhrələnən və ona qızı kimin olan Bəyimxanım Vəliyevanı dəvət etmək istəyirəm. Bəyimxanım, xoş gəldiniz verişimizə. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Buyurun. Ümumiyyətlə, tamaşaçılar, bugün bir-birindən maraqlı bizim çox gözəl demək ki, sujetlərimiz var. Xoşbəxt müəllim, əslində sizi verilişimizə görməkdən çox şadıq. Və bugün
bir çox maraqlı məqamlar burada açılacaq. Gözəl ifalar da təbii ki, mütləq olaraq sənətkarımızın repertuarından ifalanacaq. Ailəlik verilişimizə gəldiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Və elə istərdim ki, Axan Abdullayevin sənət yoluna aid bir sujetimiz var, bərabər izləyək. Ömrünün 40 ilini Azərbaycan musiqisinin inkişafı və təbliğinə həsr edən, muğam ifaçıları arasında öz yeri dəstxətdi olan, milli musiqi ifaçılığında özünə məxsus bir yol açan xalq artisti Ağaxan Abdullayev. Nə bir yolluq çıxır canım nə, can tək, əlbə can, dünyanın 20-dən çox ölkəsində mədəniyyətimizi layiqincə təbliğ edən ustad xanəndə hər yerdə Azərbaycan muğamlarını, xalq və bəstəkar mahnılarını böyük eşqlə, əsil ustalıqla səsləndirdi. O nə oxudusa, ürəkdən oxudu. Mən bu gün də gezirəm o ifal, o yox. Tapa bilmirəm o ifadı ki, hansı ki, adamın şax damarına toxunur. Ağaxan Abdullayev, Alim Qasımov kimi xanəndə yetişdirib, musiqi mədəniyyətimizə bəxş etdi. Onun Azərbaycan musiqisinin inkişafı naminə gördüyü işlər hər zaman yüksək qiymətləndirildi. Xanəndə fəxri adlar, orden və medallarla mükafatlandırıldı. Ağaxan Abdullayevin səsi həmişə yaddaşlarda yaşayır, çünki onun ifasında klassika, millilik, qədimilik və müasirlik bir-birinə qovuşur. O hələ sağlığında ikən özünə məxsus ifaları ilə qədir bilən ürəklərdə özünə əbədi ünvan qazandı. Bu günlərdə bəzən görürsən deyirlər ki, səndə atomun səsindən var. Mənə deyəndə ki, sən atomu bənziyirsən, mənim içində bir qürur hissi olur, bir sevinc hissi olur ki, şükür Allah, mən atama oxşayıram. Atam hələ bir ata idi ki, ona oxşamağa dəyər, ona bənzəməyə dəyər. Sən başa düşsən ki, ona şükür Allah. Deməli, mən də düzgün yaşayıram ki, mənə deyil atalı oxşuyur. Kişi kimi yaşamağın rəmzi atayıdır. Əslində, atalar elə olmaq. Aral dərindir, suyu sərindir, ay nazlı dilbərim, gəl məni dindir. Ay nazlı dilbərim, gəl məni dindir. Gəl gözəliyəm, gəl Bəli, bu qısaca sujetimiz idi. Xoşbəxt müəllim, bugün nə qədər Axan müəllim haqqında danışsaq yenə az olar. Çünki tələbələri hər zaman Axan müəllim haqqında öz müsahibələrində də, verişlərdə də mütləq olaraq onun sənət haqqında danışırıq. Amma bir Xoşbəxt Abdullayev özü bizim hər kəsin çox yaxşı tanıdığı elə bir sənətçi olaraq, bugün Axan müəllimi yad etdiyi də onun yoxluğunu bugün, ən çox nədə hiss edir? Sözsüz ki, belə deyək də, yəni, atanın hansı sənətdə olmasından asılı olmayaraq, atanın hansı xasiyyətdə olmasından asılı olmayaraq, ata itkisi çox ağırdır. Amma Ağaxan kimi bir atanı itirmək, 2 qat, 3 qat, 5 qat ağırdır. Çünki sən tək belə deyək, arxa dayaq yox, sən həm də ruhu qida verən bir insan itirirsən. Bunu da ki, nə bilim, görək içində o musiqiyə, muğama, incə sənətə belə deyək, hələ bir vurğunluq olsun ki, sən onu hiss edə biləsən. Yəni sözsüz ki, ata itirmək bir başqadır. Amma onunla bərabər ruhuna qida verən bir insanı itirmək tamam başqa bir. Çox ağırdır yəni. İllər keçsə də o bəzən deyirlər ki, illər keçdikcə yara sağalır. Amma bu belə bir şeydir ki, bu illər keçsə də onun səsi sənin qulağından getmir və hər dəfə eşidəndə də özündən bir ixtiyar görürsən ki, bilmirəm adamın yaşı keçdikcə yaşlaşdırırsan, biraz kövrək olur onlandır. Yoxsa hələ o fikirləşdiyimizdir ki, bəli. Bir neçə il bundan öncə Axan müəllimin səhhətində nasazlıq vardı. Yəni,
Yadınıza gəlirsə, mən sizinlə əlaqə saxladım, telefona zəng vurdum. Çox imkanlı bir şəxs, Axa müəllimə, belə deyək də, Türkiyədə siz müalicə olduğunuz zaman, mən bunu mütləq olaraq danışmalıyam, efirdən də danışmaq lazımdır belə şeyləri. Çünki hərdən sənət nümayəndələri haqqında müəyyən hallarda belə bəzi məsələlər danışılırsa, belə məsələlər də danışmaq lazımdır. Və mənim, nə bilim, bir danışım məsələni. Demək zəng vurdular, mənə dedilər ki, axa müəllim, Türkiyədə də eşitmişik, biz kömək etmək istəyirik, yardım etmək istəyirik. Deməyəcəm kimlər zəng vurmuşlar. Zəng vurdum xoşbəxt müəllimə və dedim ki, axa müəllim axtarırlar və sizi həm də maddi yardım etmək istəyirlər. Nə bilim, mən belə bir şey çox nadir hallarda rast gəlinər və bu sənətkarlara məxsus keyfiyyətdir. Təbii ki, bir çox sənətkarlarımız var ki, elə bilirəm ki, belə də davranardılar. Dedilər ki, təbii ki, ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyeva bilirsiniz ki, muğam ustadlara, muğama nə qədər böyük bir diqqət ayrılır. Ümumiyyətlə, həddindən artıq çox böyük bir diqqət ayrılır. Və dedi ki, Nayna qızım, əgər gəlmək istəyirsə, kimsə mənim yanıma gəlsin. Amma birdən mənə pul zad verərlər, birdən nəsə edərlər, bunu etmək lazım deyil. Mənə ölkəmiz çox yaxşı baxır. Baxın, bu da mən düşünürəm ki, yəni, deməyə də bilərdi bunu, məsələn, düşünürəm. Amma mənim ürəyimdə bir sənətkar olaraq, təbii ki, axa mənim sənət haqqında danışmaq mənə düşməz. Bugün bura gələn bizim əzizimiz Elnar xanım. Neçə il təhsil almışsınız axa mənim Elnar xanım? Əvvəla, hər kəsin sabahı xeyr olsun. Bugünləri danışmaq bir Azərbaycan vətəndaşı kimi biz üçün çox çətindir. Ona görə ki, bugünləri Zəngilanın işğalıdır. Və bugünləri mənim üçün danışmaq ona görə çətindir ki, mənim ustadım Axan Abdullayevi yad edirik. Və Axan müəllim haqqında danışmaq mənim üçün çətindir. Bir az da hasanddır. Niyə görə? Bu insan o qədər böyük şəxsiyyət idi, böyük dahi bir insan idi ki, doğrudan da bizi ilə necə davranırdısa, yəni bəzi müəyyən insanlar vardı ki, yəni doğrudan da bunların, baxmayaraq ki, bunların adları sanlar vardı filan, heç bizə salam vermirdilər, salam vermirdilər, Allahın da olsun. Böyük sənətkarlar vardı, böyük sənətçilər vardı, yəni tanınmış da sadəcə olaraq. İnanın Allaha, bizə salam vermirdilər. Amma Axa müəllim o qədər, nə bilim, bilmirəm, o qədər mədəniyyətin yiyəsi idi, sahibi idi. O qədər o insaniyyətliyi vardı qəlbdə, o qədər mərdliyi vardı qəlbdə. Bu insan bizi ilə uşaq kimi davranırdı. İnanın Allaha. Mən 4 il Asəf Zeynalda Axa müəllimin tələbəsi olmuşam, 5 il incə Sənət Universitetində. Və mən universitetə gələndə mən birinci soruşdum ki, müəllimlər kim var? Sadaladılar düzdür bütün müəllimələrə və müəllimlərə mənim çox böyük hörmətim vardır və var. Və dedilər, axa müəllimin adı gələn kimi inanın elə bir ki, gözümdən belə bir işıq çıxdı. Dedim ki, əvvəz salam, elə məni yazın axa müəllimə. Sonra bir də görürsən ki, müəllimlər arasında söhbət gedir ki, əşi, mənim adımı niyə çəkmədin, bu deyil, mənim adımı niyə çəkmədin. Mən sadəcə olur, özümü hər şeydən suğurtaylıq, dedim, elə axa müəllimdir, vəz salam. Elə əvvədən də axa müəllim olub, mən müəllimim, qoyun olsun axa müəllim. Neçə il? 9 il. Ay, maşallah. 9 il. 9 il. Bir sənətkarla bu qədər, yəni, bəhrələnmişsiniz. Bəli. 9 il mən bu insanın tələbəsi olmuşam. Elə sizə ilk axa müəllim hansı musiqini öyrədibsə, ondan bir balaca zümzümə edə bilərsinizmi bizə? Çox maraqlı gəldi mənə. Və yaxud da ki, sizin səsinizi tanımaq üçün nə oxutdurdu sizə? Valla, mən bilmirəm, o belə dəqiq yadımda deyil. Çünki bəlkə də yadımda olardı qəfildən ki, bunu dediyiz. Bəlkə ola bilsin ki, bir damcı mənə icazə verərsiniz, onu mən yadıma salaram. Yəni, haradasa məsələn bir dəqiq, iki dəqiq, üç dəqiq, irəliyən dəqiqələrdə mən yadıma düşər. Təbiidir ki, mən 10-cu sinifi təzə bitirmişdim, 18 yaşım vardı. Yenə deyirəm, mən təzə gəlib düşmüşdüm, yəni Bakıya, mən kətdən gəlmişdim, rayondan da gəlməmişdim, yəni kətdən gəlmişdim. Yəni mən kətdən gəlməyimlə də bilirsiniz, mən fəxr eləyirəm və baxmayaraq ki, mən o... Adətən çox vaxt deyilər kətdən, mən oradan böyük bir özümlə də mədəniyyət gətirmişdim. Nə olar adam uşaq olanda, nə olar adam ki? Hamımız məsli Azərbaycanımızın əzli dilbər qişələrindən. Amma gələndə, mən fikirləşirdim ki, axa mənim təbii tanıyırdım, fikirləşirdim ki, ay Allah, bu insan bizi ilə necə davranacaq da, necə olacaq. Amma nə qədər də çox zəhmli insan idi da, belə çox danışığın, yerişin,
hərəkətin bilən insandır da, çox qəribə. Belə yüngül xarakter yox idi da bu insanın canında. Amma qəribə bir yumor hissi var idi bu insanda. Elə xam, ola bilərmi pedaqoqdan da? Mən çox insanlar tanıyıram ki, məsələn, öz pedaqoquna bənzəmək istəyiblər, ona davranışını götürüblər. Olub, bir çox sənətkarlar da var bəli, ki, sizə də mən dəfələrlə ola bilərmi? Sizdə 18 yaşından elə axam mən görmüsünüz, bunlar tərbiyələn nöqtə. 9 il ara buradır. Mən dəfələrlə demişəm ki, mən bu insandan çox şey götürmüşəm. Adətən deyirlər ki, məsələn də indi kişi xarakter, kişi bəli, insan, yəni sən xanım da. Amma mən axa müəllimdən çox şey götürürdüm və çox şey götürmüşəm. Yəni yenə deyirəm, təbiidir ki, çox belə mehriban adam idi. Mehribançılıq mehriban olmaq yüngüllük demək deyil. Mehriban olmaq danışığı bilməmək demək deyil. Mehriban olmaq nə isə ağızma elə deyil. Bu insan doğrudan da mehriban insan idi və həddindən artıq da həqiqi mənada, yəni həqiqi mənada çox belə tün bir qəribə bir xarakteri vardı. Ha. Yəni hər şeyin üstündən elə belə başdan sonra da keçməzdi. Yəni uşaqlarla da davranışında, yəni bir də gördüm biraz mehribançılıq orada, məsələn, bax bilirdi ki, nə olsun bu günləri danışır, gülür, keyfisi yerindədir, amma yəni həddimiz var. Bu gün təbiidir ki, amma əksəriyyət insanlar, əksəriyyət uşaqlar, mən bilmirəm, müəllimlə və müəllimə ilə davranmaq qabiliyyətindən belə məhrumdular. İnanın Allaha. Amma mən xoşbəxtəm ki, mən bəxtəvərəm ki, mən bunu dəfələrlə demişəm, mənim müəllimim Alxan Abdullayev olub. Bir fəhsə eşitdim ki, bir söhbət olsun, bir mahnı gəlsin, biraz danışdıq, eşidək sizin səsinizi. Nəsə bir şey oxuyun. Bəli, rəyiniz, yəni, bəli. Mənə aman verin. Kim sevməsə öz yurdunu bu dünyada naçar gedər. Kim sevməsə öz yurdunu bu dünyada naçar nişan boyar, nə qəlbə nur saçar gedər, nə qəlbə nur saçar gedər, nə yeldə bir nişan boyar, nə qəlbə nur saçar gedər, nə qəlbə nur saçar gedər. Thank you.
Coşkun arazam mən dəlükürəm qurban oldum Azərbaycana Mən coşkun arazam mən dəlükürəm Qurban olduğum Azərbaycana Odlu ürəyimi özüm vermişəm Heyran olduğum Azərbaycana Bir bulaq başında dizdə çökmüşəm Odlar ayallayıb Azərbaycan dizlər çökmüşəm Canımı mən özüm qurban demişəm Canımı mən özüm qurban demişəm Qurban oldum Azərbaycana Coşaram bir dəli dağ səni kimi Öpərəm Azərbaycan torpağını süpyəli kimi Hər dəmdə Hər dəmdə bağımın bülbülü kimi Nəğmələr qoşaram Azərbaycana Çıxıb dağ başına haray salaram Çıxıb dağ başına haray salaram Mahirəyəm dərdi qəmi ağlaram Yararam mən özüm məlhəm olaram Ay yaralar Dastan qoşaram Azərbaycana can qurban eylərəm Azərbaycana Çox sağ olun. Yaşasın Azərbaycanımız və sizin kimi dəyərli sənətkarlar. Çünki səhər-səhər o qədər kövrətdiniz ki, bizi ifanızla Allah sizi var eləsin, səsinizi var eləsin, Allah sizi qorusun. Yəni, o qədər dəyərlisiniz ki, bugün Axan Abdullayev haqqında üç oğlu burada iştirak edir. Sizin də ürək sözlərinizi təbii ki, eşitmək istəyirdik. Buyurun, orada da sizin mikrofon var. Buyurun, xoş gəldiniz verilişimizə. Deyirəm, ilk növbədə sizin Anə xanım, sonra dəyərli televiziya tamaşaçılarımızın. Və doğrudan da bir gün həqiqətən danışmaq bura sizin üçün, çünki bir gün
Azərbaycanın gözəl görüşlərindən biri Zəngilan torpağının alınması günüdür və xalqımıza başı sağ olsun deyirəm. O ki, qaldı atam haqqında ilk növbədə öz təşəkkürümü bildirirəm sizlərə ki, belə bir dəyərli verilişə hazırlamışsınız. Çox sağ olun. Düzdür, danışmaq biraz çətindir, həm də həyəcanlıyıq biraz. İndi hal-hazırda fonda Axan Mərmin ifası eşidirik, səsini eşidirik. Bəli, təbii ki, biraz səs verək, mümkündür siz. Səbrim kərəm üstün, gözün yaşım, qara güləm ağlama bəyəstin. Sil gözün yaşım, qara güləm ağlama bəyəstin. Xoşad olsun sənətkarımızın Orxan və Hikmət. Axan Məlmi tanıyırıq biz, təbii ki. Mən məktəbdə oxuyanda, daha doğrusu Xoşbəxt Məmmi tanıyırıq. Çünki məktəbdə biz oxuyanda Xoşbəxt Məmmi pərəstişkarı olmuşuq. Həqiqətən. Bu haqda da danışacaq. Hamımız, bəli. Mənim xanım da yəqin ki, vaxtlar xatırlayır. Məktəb vaxtı hər kəs sizin nəğmələri ifa edirdi. Xüsusi bir simpatiyamız vardı sizə. İndi qısa fasilədən sonra mövzularımız müxtəlifdir. Danışacaq. Mənim xanım haqqında da danışacaq. Qısa fasilədən sonra. Xalq artisti Ağaxan Abdullayevin vəfatından sonra ortaya çıxan hansı faktlar onun ailəsi üçün gözlənilməz oldu? Bizdən də gizlədi. Birazdan. Ölümündən 10 gün qabaq oğlunun toyunu edən atanın vəsiyyəti nə oldu? Hələ başladı danışmağa ki. Birazdan. Bəyəm xanım, bir daha xoş gəldiniz verilişimizə. Təbii ki, siz də sənətkarın tələbəsi olaraq bugün verilişimizdəsiniz. Söhbətə keçməzdən öncə, Axan müəllimin sizin haqqınızda söylədiklərini istərdim ki, tamaşaçılara bərabər, sizinlə bərabər izləyək. 16 il, yəni müəllim tələbə kimi dərs almışam. Şükür Allaha ki, bu günü gördük və mən bəyəm xanımın bugünkü günü gördüm. Bəyim xanımın ailədə gözəl ailə qurduğu, ailəsinin xoşbaxtlığını gördüm. Bəyim xanımın sənətdə gəlib bu zirviyə çıxmağını gördüm. Müəllim olmayıb, o mənə ata olubdur. Yəni, mən onların ailəsində böyümüşəm. Əvvəl-əvvəl özü də heç inanmırdı. Yaxşı olacam, həkimlər deyib yaxşıyam. Amma mən gördüm ki, həqiqətən də bir yaxşı deyil. Yəni, ustadın tələbənin qayğısına bu qədər qalmağı və onun taleyinin artıq hər şeyin qaydasında olmağı, yəni, görün, nə qədər xoşbəxtə axan mənim ki, siz yer ver olmuşsunuz, yəni, belə deyilər də, elə el dilində. Bu da yenə də özəllikdir, yenə də özəl bir məqamdır axan mənimin. Təbii ki, salamlayıram sizi, bizi izləyən tamaşaçıları. Bugün... Çox, mənim üçün həyətindən artıq ağır gündür, çünki hər dəfə o insan haqqında, mən əslində onun yoxluğuna hələ də inana bilmirəm. Çünki hər dəfə onun səsini eşidəndə, lent yazılarını görəndə elə bilirəm ki, sağdır. Çünki elə insanlar var ki, onlar ölmürlər. Onlar cismən ölsələrdə mənlə yaşayırlar. Yəni, böyük şəxsiyyət idi, Elnarı xəm düzgün qeyd elədi. Uşaqla uşaq idi, böyüklə böyüdü. Mən onunla tamam... Başqa bir münasibətdə idi, yəni atabala münasibətində idi, xoşbəxt şahiddir. Mən onlarda böyümüşəm, bütün mənim qayğılarımı hər dəfə çəkib, özü görsüz qeyd edir. O qədər narahat idi mənim üçün, istər sənət yolumda, istər tale yolumda, hər tərəfli qayğıma qalırdı, hər tərəfli hər zaman qoruyurdu məni həqiqətən də. Bəli. Deyirdi mənim qızım, onun həqiqətən qızı yoxdur, amma sən mənim qızımsan, sən varsan bəsdir mənə. Yəni, 16 il bir yerdə, yəni 10 il Bülbül adına ortaq səs musiqi məktəbində, 6 il Azərbaycan Milli Konservatoriyasında ondan muğamın sirlərini öyrənmişəm. Yenə deyirəm, ustad tələbə münasibəti başqa, amma şəxsiyyət kimi, sənətkar olmaq olur. Yəni, istedad varsa sənətkar ola bilərsən, amma həm sənətkar olmaq, həm şəxsiyyət olmaq bu hər bir insana xas olan bir xüsusiyyət deyil.
Axan müəllim həqiqətən, yəni kişi kimi kişi idi. Əsl oğlanları danışır, hiss edirsiniz onların səs tembrini. Səs tembrinə qədər onlara, yəni ki, bəxş eləyib gedibdi bu insan. Yəni həqiqətən kişilik var idi, mərdlik var idi. Yəni təmənna, siz bayaq verilişin öncəsində qeyd elədiniz ki, bir adam yardım eləmək istədi, götürmədi. Dəhşətə gəldi. O, inanırsınız, elə şənlikləri olub ki, indi məsələn gənclər gedir, bəli, müəyyən məbləğlər oxuyurlar, müəyyən baxıb da indi hə verirsən. Amma o insan, inanın, o qədər təmənnasız məclislər oxuyur, el şənlikləri, özdəki daha yarım saat, bir saat yox ha. Toyu əvvəldən axıra idarə edib təmənnasız. O qədər elə, yəni nüanslar var ki, yəni o hamıya bəllidir, yəni bilənlər bilir. Onu deyirəm ki, çox əsl şəxsiyyət idi, bir sözlən əsl şəxsiyyət idi. Allah ona qəni-qəni rəhmət eləsin. Yəni, bu hər şəxsə xas olan xüsusiyyət deyir ki, onun dəfnində, onu yer cənazəsini yerdən götürəndə, inanın, bütün zal doluydu, hətta zalın küçələri doluydu. Hər bir insan, göz yaşını saxlamayan insan yox idi. Bu, yəni, süni bir şəkildə ola bilməz. Yəni, əsl insan olmasan bunu nə qədər məcbur, hə, yalandan onlar bəziləri, indi yaxınları, doğmaları, əzləri, onları üzülərlər. Amma bütün hamının, bütün heyətin orada göz yaşlarına boğulmağı, hamının hönkür-hönkür, onun bir dənə elə cənazəsini götürəndə, ey təbibim, daha yox, dərdə davamım, neynim, onu səsləndirdilər. İnanın, hönkürtüləri eşitmək lazım idi. Yəni, bu hər şəxsə qismət olan bir ölüm deyil. İnsan öləndə də gərək şərəflən ölsün, bilirsiniz. Bəli. Ona görə mən fəxr eləyirəm həqiqətən ki, mən 16 il ustaddan yararlanmışam. Onun tərbiyəsini, onun istər sənətdə, istər həyatda hər tərəfli tərbiyəsini götürmüşəm. Onun oxuma mədəniyyətini götürmüşəm. Və yaxud qeyd edirsiniz, tələbə istər istəməz, məsələn, özünü müəllimə oxşatmaq istəsə belə, istəməsə belə, o artıq bir neçə ildən sonra ona yansıyır. Baxırsınız, hər müəllimin tələbələrinə baxın siz, onun xüsusiyyətlərini götürüb. İstəsə də, istəməsə də, yəni o yansıyır. Məsələn, məktəbdə, orta məktəbdə çox sevdiyim bir müəllim var idi. Yəni, o ona yansıyır təbii ki. Sonra məktəbdir də. Bəli, ona görə də mən fəxr eləyirəm ki, Axan Abdullayev kimi ustadım, bəyək Elnarə xanım qeyd elədi. Mən Bülbül adlı məktəbə daxil olanda bilirsiniz ki, mən körpə yaşlarımdan oxuyuram. Ona görə bizdə Allah can sağlığı versin, direktorumuz Nigar xanım vardı. O mənə o qədər çox istəyirdi. Dedi, sən hansı müəllim istəsən, ona salacam. Başladı adlarını saymağa. İnanın Allah, Axan müəllimin adını eşidəndə dedim, ay, Axan müəllim. Çünki ekranlardan o qədər o insana mənim sevgim var idi. İndinin özü də oxuyanda mən tüklərim dəbərməyə bilməz. Yəni ki, mən o qədər həyəcanla dinləməsəm mümkün deyil. İstər uşaq vaxtında, istər indi. Xoşbəxt qardaşım düz qeyd elədi. İnsan yaşa dolduqca da təzə deyirlər ya, torpağın üzü soyuqdur, getdikcə soyur. Amma bilmirəm, il keçdikcə ikisinə daha yaxınlaşır, daha başqa cür hiss edirsən, daha kövrək olursan, bilmirəm. O soyuqqanlı insanlara, bir də vəfasız insanlara bəlkə aiddir. Amma elə ürəkdən olur həssas insanlara o daha da dərin təsir bağışlayır və getdikcə daha da daha yaxınlaşır. Əslində, daha çox ehtiyac olduğunu duyursan, daha çox yanında olmalı. Mən onunla razı deyiləm ki, kimsə o get-get. Təbii zaman hər şeyi biraz soyudur, amma fəsadları çox dərin qəlbimizin dərinliklərində qalır. Sizə aid bir sujetimiz var, Xoşbəxt müəllim. Baxaq, izləyək o sujeti. Ayrı sən oyna, incə bəl oynasın, ağ üzündə, üzündə gəl oynasın. Bir zamanlar o gəlişi ilə estrada səhnəmizə yenilik gətirdi. Mən yeni başlayanda, mənə deyirdi ki, getdəşlər baxın. Əfsus ki, Ağaxan Abdullayevin ilk övladı, Xoşbəxt Abdullayevin səhnə həyatının ömrü qısa oldu. Mən oxumaq üçün darıxaram. Yəni ki, səhnə üçün yox, oxumaq üçün darıxa bilərəm. Keçdi o günlər, qəlbimdə kədər. Aradan illər keçsə də, onun ifaları çoxunun yaddaşında qaldı. Kim bilir, bəlkə elə sənətçi onu sevənlərin xətrinə yenidən səhnəyə qayıtdı. Tamam ola bilər ki, bir və ya iki bir öz ürəyim istədiyim mahlardan birini özüm başa düşdüyüm kimi, özüm istədiyim kimi ifa edir. Atası oğlu üçün böyük miras qoyub getdi. Sənətkar övladlarına düzgün yaşamağa öyrətdi. O rəhmətə gedəndən sonra bəzi şeylər bildiyib. Sirlər xəzinəsi var içində ki, onu heç bizə də deməzdi. Ağaxan Abdullayevin vəfatından sonra bəzi faktlar ortaya çıxdı. Bizdən də gizlədi. 40-ı tezə çıxmışdı ya çıxmamışdı. Belə bir məqalə oxudu. Bir nəfər gəlib yanına ki, yaşlı qadın olub. Oğlum
Cavan rəhmətə gedib, biz gəlinimlə, iki uşaqla biz vəziyyətimiz ağırdı. Atam gəlib yaxınlaşıb o iş yəndə mühasibatı ya. Ki, biz bugündən mənim maaşım bu xanım gəlsə aparsın. O xanımın nəvələrindən biri yazmışdım onu ki, o uşaq böyüyəndən sonra o xanım gəlib atama deyib ki, daha mənim nəvələrim pul qazanır. Qolu kesiyin dərdin qolu kesiyi bilər. Mən o insanlara başa düşər ki, ərkən vaxtından hansı bir valideyni itiriblər. 19 yaşım hələ yeni olmuşdu, mən anamı itirmişdim. Mən artıq itki ilə üzləşmişdim. Mən bilirdim itki nə olan şey. Minaxan qardaşımla mən anamız rəhmətə gedəndən sonra biz atamızı evləndirmişik. Ondan sonra iki nadə qardaşımız olub, şükür Allah'a. Ata-oğul arasında pərdə olduğundan sevgisini biruzə verə bilməyən Xoşbəxt Abdullayev illərdir ürəyini didib parçalayan niskillə yaşayır. Başa düşürsən ki, sən atava olan məhəbbəti tam şəkildə ona çatdıra bilmirsən. Sən onun üçün canından keçə biləcəyi evi istəyirsən ona başa salasan ki, yəni mən sənin üçün hər bir zaman canımdan keçə bilərəm. Onu niyaranam ki, mən ona onu çatdıra bildimmi hərəkətlərimlə, yaşayışımla, yoxsa yox. Təbii ki, indi sizə hazırlı görüntüləri görəndə sözlərini əzbər söylədim də oxuduğunuz nəğmələrin. Şahid oldunuz. Bəli. Əslində, bugün ən sevilən müğənnilərdən biri ola bilərdiniz. Bilirsiniz onu? Şükür Allah'ın məsələsi. Yəni, niyə bu qədər, niyə fasilə, niyə istəmədiniz? Yox, mən Bakı Dövlət Universitetində oxuyurdum o zamanlar. Və belə deyək də, gənclik bir həvəsi idi. Yəni, o içərdən gələn bir şey idi ki, orada müəyyən adamlarla yaradmışdıq, oxuyurdu. Sonra mən universiteti bitirdikdən sonra dövlət işinə getdiyim üçün, yəni oxumağıma, belə deyək ki, oxumağına vidalaşdım. Amma səhnədə vidalaşdım da. Bəli, amma istərsiməz bizim ürəyimiz hər zaman oxuyurdu. Oxuyur. Bəli, belə deyək. Nər xanım, ailəyə çox yaxın olmuşsunuz. İndi bilirəm ki, biz izləyirik, yəni siz onları görmüşsünüz, yaşamışsınız, bərabər sevinmişsiniz, bərabər kədərlənmişsiniz. Və bilirəm ki, bugün indi siz ikiniz də, yəni bəyəm xanım da elə, siz də göz yaşlarınızı elə məhz o xatirələrə görə saxlaya bilmirsiniz. Bu inaxan mənim sağ olsaydı, Elnarə Abdullayeva nə irad tutardı? Məndə nə irad tutardı? Sənətinizi demirəm. Yox, ola bilsin ki, onu irad tutardı ki, heç kimin sözünə fikir vermə. Yəni, bir neçə dəfə də müəyyən vaxtlar olub ki, bir gün mən biraz ailə qurmaqla bağlı deyildi. O səsimin tutulan vaxtları idi, yəni o narahat olan vaxtlarım idi. Amma mən onu heç kimə bildirmirdim. Bir günləri konservatoriyada səhv eləmirəmsə, belə qəfildənlə üzləşdik, rastlaşdıq orada. Qayıtdı ki, Belə-belə bir şeylə qayıtdı ki, sən neçə vaxtı haradasan, sən nə iş görürsən, belə qəribə. Deyirəm ki, valla nə bilim, mən elə bir insanam ki, ümumiyyətlə, heç kim o mənfi enerjini yükləmək istəməmişəm də. Nə olub, əziyyət olub, hamısını özüm çəkməyə çalışmışam ki, əldən də gedim, nə deyim güya. Dedim ki, bir dənə sadəcə olaraq, elə bir dənə onu deyirdim ki, hə nə bilim, biraz uşaqlarla, zadla başım qarşıda, qayıt işinlə məşğul ol, abala. Belə, bir dənə də nida da, abala, təsəvvürün ki, necə də, qayıt işinlə məşğul ol. Gör, səndən sonra gələnlər haralara getdi, çıxdı. Sən işinlə məşğul ol. İnanırsan, elə bir ki, orada elə bir ki, bir dənə belə üzr istəyirəm, bir dənə belə quvaqla başıma belə vurdular ki, bəsdir də. Yəni ki, ancaq mən muğam oxumaq istəyirdim, yəni ki, fikirləşirdim, tarkamansı ilə oxuyurdum da. Sonra dedim, yox, artıq sən başqa potensiallarından istifadə eləməlisən. Və başladım yavaş-yavaş və biz Fransada belə konsertdə olmuşuq falan. Çox sözlər gəlir, mənə deyirdi, çox sözlər vardı ki, onları mənə deyirdi. Və bir günləri bir toydaydıq, səhv eləmirəmizə zirədə idi, zirədə toydaydıq.
Axı müəllim də indi sözsüz ki, bunlar mənə deyib ki, məsələn, falan yerdə var, mən də utandığımdan ölürəm, mən bunun yanında oxuya bilmirəm axı. Bəli. Mən də elə bir neçə dəfə olurdu toy deyirdi, biraz qaçırdırdım da, ya deyirdim toyum var, ki, heç bir axı müəllim yanında olmayayım da, oxumayayım da. Sonra bir günlər dedik ki, yox da, bir adam var, sən o toya gəlməsən, falan filan. Getdim. Toya getdi, toy başladı, indi Axan müəllim oxudu. Axan müəllim oxuyanda nəsə biraz belə səs mənə yaxşı gəlmədi, xoş gəlmədi. Dedim, nəsə burnunda oxuyur. Oxudu, qoydu yerə şey, dedim ki, Axan müəllim, qripsiz siz? Dedi ki, yox, ay bala. Dedim, bən niyə belə oxursunuz ki? Dedi, bir ara qrip olmuşdum, hindi buna bax, astrojeni qalıb burnumda, getmir. Mən də o vaxtlarda səsimlə bağlı çox problemlər yaşayırdım filan. Dedim, axı müəllim, bir dənə həkim var, gedin onun yanına. Onda belə diaqnostika deydi, Kamran doktor vardı. Var, hindi də var, çox yaxşı, çox gözəl həkimdir. Dedim, bir dənə, mən indi başqalarını tanımıram, bir dənə imanla, vicdanla o sizə deyəcək ki, sizin burnunuzda nə var? Vəssalam. Və Axan müəllim indi nömrəni də bir günləri gedəndə elə istədi məndən, verdim, getdi. Getdi, da Axan müəllimə zəng eləmədim, hələ Axan müəllimə zəng eləmədim. Bir də gördüm ki, Kamran doktor zəng elədi mənə. Nə var, yox, valla, nə qarşı, dedim, yaxşılıq. Dedi, Axan müəllim gəlmişdi bura. Dedim, hə, gəlmişdi, nə oldu? Qayıtdı ki, heç nə, mən ona baxdım, dedim ki, bura sənlik deyil. Sən get, haradasa müalicə olunmalısan, sən burada heç kim əlim vurmasın sənə. Dedim, yəni, nəsə problem var? Dedi, var. Dedi, var, inarsan, elə bir qəribə hala düşdüm ki, belə bədənim belə silkələndi. Sonra da heç nə olmamış kimi, zəng elədim Axan müəllimə, nə oldu, nə oldu, nə dedi? Dedi ki, heç nə bala, nə bilim, dedi ki, gedməsi filan yerdə bir həkim var, nə bilim, onu gözlədi, o gəldi Türkiyə filan, belə gəldi, getdi oraya filan. Və sonra başladı, yəni insanın, bu insanın ağır, lap ağır günləri ki, yəni əslində demək, nəsə var imiş, yazıq özü də bilmirdi. Nə idi, xoşbaxt nəmi, diagnoz nə idi? O, burun arxa divarında, belə deyim də, tibb elmində onu nazofarinx deyirlər, o var idi. Sonra Türkiyədə müalicə aldı 2010-cu ildə, 2011-ci ilin əvvəlləri idi, şükür Allaha xoş xəbər aldıq ki, hər şey keçib gedib. Sonra Allah mehriban xanımın uzun ömür canı sağlı versin. Həməşə edinmişəm ki, Allah Teala Mehriban xanımı Azərbaycanın incəsənət adamlarına çox görməsin. Çünki həqiqətən, yəni bir bacı kimi hər bir vaxt köməklərində olub, hər bir vaxt kömək əlini uzadıb. Sonra atamı Almaniyaya yolladılar. Almaniyada da deməli 2011-in axırları idi haradasa, bir də 2002 dəfə orada ümumi yoxlanışdan köçdü və sağalmasını dedilər bizə. Amma sonra 2014-də yenidən baş qaldırdı və biraz belə deyir, dərd güclü gəldi belə deyir. Düzdür, onda da yenə də müəyyən qədər qabağa alındı. Ümumi götürəndə 6 il yarımayacaqda belə deyir ki, bəli, müalicə aldı. Qalan da hamısı Allahın əlindədir. Şükür Allahın məsləhətinə. Amma bir şey var da, məsələn, o könlü tox olmaq hər insana nəsib olan bir şey deyil. Allah Taala ona gərək versin, o nəsib olsun da gərək insana da. İnanın, əldən gedib dəyəndə nəsə də indi istəyirdin ki, nəsə müəllimim olur, mənim ustadımdır. Bəli. Yəni, bilirsiniz, yenə deyirəm, elə bir şərəfli insan idi ki, deyərdim, mənim canım qurban olsun. O nə deməkdir? Amma nə qədər çalışırdıq ki, nəsə bir şey, nəsə hörmət eləmək. İnanın, çox qəribə xarakteri vardır. Valla, hər şey yaxşıdır. Şükür Allaha, devlət mənə baxır. Mehriban xanım, Allah canını sağ eləsin. O qədər də ürəklə deyirdi. Ürəklə deyirdi və bilirsiniz nə idi? Fəxr hissəyə keçirirdi ki, yəni bir insan birdən gələr mənə kimsə yardım edər nə iləsə pulundan. Yəni, var deyil insanlar ki, yəni belə bir şeylər eləməsin, gəlir, gəlsin, mənə dəysin, mənə dövlət,
arxamdadır. Nə lazımdır, heç nə ehtiyacım yoxdur. Dedi, istəyir gəlsin, mən ona verim elə. Yəni, o dərəcədə ya. Həqiqi mənada elə idi. Yəni ki, heç vaxt, məsələn, dövlət baxırdı. Bəli. Yəni, hər, necə deyərlər, hər şəraiti yəni, vermişdi, hazır idi. Yəni, hər şeyi eləyirdilər. Amma insan vardı ki, ola bilsin ki, məsələn, o gözü tox olmayan insanlarda. Yəni, görmüşük buna. Oradan burada, nəşədə, burada arada nə qədər görmüşük, imkan var. Görmüşük, amma inanın. Elə bir ki, öz dövlətinin də kürəyini yerə vermirdi. Ki, necə aynı? Mənə dövlət baxırsa, mən dövlətimi kürəyini, dövlətin də kürəyini yerə vurmurdu. Heç çox qəribədir. Bəli, bəli. Ona görədir ki, məhz dövlət də birinci xanımımız, Allah ona can sal versin, Mehriban xanım elə hər sənətkara nəsib olmur. Onun dəfninə şəxsən gəldi, şəxsən oturdu, ailə üzvlərinə başsağlığı verdi. Ona görə yəni ki, bunlar hamısı dəyərləndirilir yəni dövlət tərəfindən də. Bəli. Və tamaşaçılar, biz qısa fasiləyə ayrılırıq. Qısa fasilədən sonra davam edəcək. Ölümündən 10 gün qabaq oğlunun toyunu edən atanın vəsiyyəti nə oldu? Hələ başladı danışmağa ki. Bir azdan. Mərhəbə tamaşaçılar. Axan Abdullayeva aid olan verilişimiz davam edir və Bəyim xanımın ifasında bir mahnı işləyəcək indi. Buyurun. Bugün möhkəm döyünürsən, kim ağlattı səni könül? Biraz məyus görünürsən, hər kəs üçün ağlama gül. Bugün möhkəm döyünürsən, kim ağlattı? Könül biraz məyus görünürsən, hər kəs üçün ağlama gül. Bu dünyanın qanı var, sevdikcə canımız yanar, sənə dərdini yaşadanlar cəzasını çəkər. Çəkər könül. Ağlama könül, ağlatma. İçimdə tufan yaratma. Sənə dəyən hər zərbədən sən cavabdır. Üçün ağlama gül. Bu dünyanın qanunu var, sevdikcə canımız yanar, sənə dərdi yaşadanlar cəzasını çəkər könül, cəzasını
çeker könül. Ağlama könül ağlatma, İçimde tufan yaratma. Sana gelen her zerre benden, Sen can ah de bunu unutma. Ağlama könül ağlatma, İçimde tufan yaratma. Seni değen her zerre benden, Sen can ah de unutma. Bu dünyanın kanunu var. Sevdiğice canımız yanar. Sana derdi yaşadanlar cezasını çeker könül. Cezasını çeker könül. Çok sağ olun. Çok güzel mahnıydı. Ben istiyorum bu güzel mahniye göre güzel kardeşim, yani biz illerde onu hiç bilirik. Ruslan Seferoğlu'nu salamlıyorum buradan. Ruslan, ben de salamlıyorum. Minnettarlığımı bildiririm. Ve mütləq ki onu qeyd edeyim, bu mahnı ben ilk deyil ifa edirim. Onu vurgulamak istedim ki bizim güzel sənətkarımız, xalq artistimiz Gülyanax Məmmədovanı salamlıyorum. Onun ifasını da eşitmişim, bu mahnını sevmişim. Və özünə müraciət elədim ki, çox sevirəm o mahnı, həqiqətən çox sözləri, musiqi çox mənə tutdu həqiqətən də. İcazə aldım, sağ olsun ki, sevə-sevə. Nə qədər yaraşdı mahnı. Çox sizin, çox gözləyirəm belə. Yox, belə mahnı çox oxuyun. Nə bilim, inanın, çox bəyəndim. Və bir şey söyləyim, Gülyana xanım sabah konsertidir, inşallah. Gülyana xanım. Gələcək, hamımız oradayıq, Elnarə xanım, Bəyim xanım, mən, hamımız oradayıq, inşallah. Uğurlu olsun, Gülyaz xanımla bərabər sizə yalnız və yalnız uğurlar arzu edirik. İnşallah, gözəl bir konsert olacaq Heydər Əliyev Adnan Sarayda. İndi, Bəyim xanım, sizə aid bir sujetimiz var. Baxaq. Hələ körpəykən ana laylasına hünkür-hünkür ağlayan Bəyim xanım Vəliyeva sanki hiss edirdi ki, taleyin amansız yazısı onları tezliklə ayıracaq. Layla oxurdu, mən yorğanı çəkirdim başıma, için-için ağlayırdım. O da hissdənirdi, oxumurda çıxırdı, gedirdi ki, buna görə çağırmışsan məni. Muğam aşıqı olan anası övladının istedadını kəşf edir. Bir də görmüş, mən yoxam. Qısılırmışam rayalın və yaxud kreslonun bir küncünə, için-için ağlayırmışam. Soruşur, niyə ağlayırsan, ürəyimi göstərmişəm ki, o orada oxuyanda mənə burada nəsə olur. Beləcə aparır məni Mübariz Tağıyevin yanına. Mübariz mənim deyir ki, çox istedadlı bir qızdır, bunda nəsə var. 92-ci ildə mən başladım pöhrə müsabiqəsində, 7-17 müsabiqəsində, bir çox muğam müsabiqələrində, Respublika daxilində, 2000-ci ildən Respublika xaricində, ta bu günə qədər, yəni, Avropa ölkələrində, Xəzəryan ölkələrdə Azərbaycan muğamını, xalq mahnılarını başladım təbliğ eləməyə. Beləcə, Bəyim xanım böyük səhnənin ucağına atılır. 96-97-ci ildən bütün prezident tədbirlərində, dövlət tədbirlərində, yəni dövlətin də xüsusi qayğısı vardı ki, körpəcə qızcığaz belə bu cür heyratı muğamı, qatar muğamı, şahnaz muğamı yəni oxuyurdum. Məşhurluğun pik nöqtəsini yaşadım həmin dönəmlərdə. Ailə həyatı qurandan sonra istər-istəməz ailə, uşaq, biraz axsaqlıqlar oldu. Beş övlad anası Bəyim xanım Vəliyeva bir müddət sənətində fasilə edir. Beş uşağım olsun deyə bir xəyalı qurmamışdım açığı. Amma rəhmətli anamdan sonra istədim ki, daha çox uşaq olsun ki, bəlkə o boşluğu bəlkə də doldursunlar. Həyat yoldaşım da həyatımın elə bir dönəmində qarşıma çıxdı. Elə bil ki, son xəstə olan dönəmləri idi. Yəni, o qədər mənə dəstək oldu ki, o qədər psixoloji mənə sakitləşdirdi ki, və daha sonra həmən dövrlərdən qarşıma çıxdı. Elə bilmirəm, Allahın yazısı idi, qismət idi ki, birini aldı, birini verdi. O, hər uğur qazananda gözü anasını axtardı. İstədi ki, sevincini onunla bölüşsün. Ürəyimdə də olsa anamla paylaşıram. Hələ də inanmıram ki, o qədər sevilən olar mənim uğurma. Geç de samı itirir, heç kimə bədi deyil, amma 42 yaşı mənə elə gəlir ki, bir qadın üçün çox deyizdir. Həm atasızlığı, həm anasızlığı yaşayan biri kimi. Anasız daha çətindir. Nə toy gördü iki balasından birinin, məsələn, nəvə gördü. Mənlə bağlı olan iki arzusu var idi ki, hansı ki,
sənətdə yüksəlim. Əməkdar artist adına dək sənətdə yüksələn Bəyim xanım Vəliyeva indi özünü yalnız anasının əziz xatirələri ilə ovudur. O nə istəmirdisə, sağlığında tutalım ki, məndə. Nəyi həmişə irad tutursa və çalışmışam ki, ondan sonra əksinə daha məsuliyyətli olum. Mənə elə gəlir ki, hardansa görər, hardansa birdən nigaran olar, birdən əsəbləşər yenə. Bəli, təbii ki, bu hadisə məni, biz sizinlə ulduz olduğum verilişində görüşmüşdük. O vaxtdan elə kövrətmişdi və təbii ki, bir qadın üçün 42 yaş, heç ömür nədir ki, bir ömür gözü açırsan, elə gəlib çatır. 5 övladınız var bugün, maşallah. İlnar xan, bir mənə mikrofonu uzada bilərsiniz, bəyəm xanıma. Mən, bəli, onu zəhmət deyilsin, bəyəm, oxuyan mikrofon var sizə, oxuyan mikrofon var. Onsuz da nə lazım, siz orada danışdınız. Sarı simi istəmirəm çox. Mən biləm ki, sizin üçün nə qədər... Ümumiyyətlə, bu mövzu çox həssas bir mövzudur. Siz hətta ananıza aid bir klip də çəkdiniz o vaxtlar. Və bugün 5 övlad anası olaraq, mən düşünürəm ki, siz elə bütün anaların qarşısında baş əyirik. Gözəl bir sənətçi olaraq, öz övladlarınıza ana sözünü elə muğamlarınızda da elə izah etməyə bacararsınız. Heç bir zaman ana mahnısı oxumamışsınız. Bugün mən sizdən xahiş etsəm övladlarınız üçün bir parça ana mahnısı oxuyarsınız mı? Bəyim xanım özü bugün gözəl bir anadır axı. Yəni, 5 övlad anası olmaq hər qadına nəsib olan bir şey deyil, hər insana nəsib olan bir şey deyil. Bunu Allah taala gərək insana nəsib etsin. Yazsın bunu, düzdür Elnar xanım? Yəni, maşallah olsun. Yəni, insanlar var ki, danışanlar, bəli, elə yarıdan yuxarı danışır. Amma mən ürəkdən bir ağlarda dedim ki, dedim, əhsən, halal olsun. Bəli. Yəni, həqiqi mənada, yəni, oxumaq, çox vaxtı bir nəfər bu yaxınlarda dedi ki, mənə. Bəli. Deyirlər ki, o sənət qurban tələb edir. Dedim, başa düşmədim. Sənət birdən ikiyə dillənib deyib, bir ki, gətirin qurban kəsin. Ya qurban. Yəni, gəlin özünüzü qurban edeyim mən. Bu yalanlan şeydir, boş şeylərdir. Yəni, bu sənət qurban tələb eləmir. Bu sənət sənət tələb eləyir. Qurban tələb eləyir. Sadəcə biraz əziyyət tələb eləyir. Bu da özlərinə çıxardıblar, qurban tələb eləyir. Bu da təzə çıxıb. Yəni, bu belə şey yoxdur. Vapşı belə, ümumiyyətlə, belə şey yoxdur. Deməyib ki, gətirin qurban olun mənə üçün. Gəlin bir-bir qurban. Məsələn, mən görürəm ki, Bəyim xan ailədə də, evlatlarına qarşı, ailəyə qarşı, elin obasına qarşı, yəni, rəhmətə gedəndə insanın valideyni nə olar? Valideyninə qarşı. Yəni, o qədər həssas insandır ki, bu günləri öz balaların, öz ailəsini qoruyub saxlamaq və sənətə də qurban vermir. Bəli. Bəli. Bir şey sual verəcəm. Neçə yaşınız vardı ananızdan ayrılanda? 18. Xoşbaxt, mənim 29 yaşı vardı. Doğru mu söylürəm? Siz ananızdan ayrılanda neçə yaşınız? Sizin neçə yaşınız? 19. 19. Mən 29 işdim. Yox, yox. 19. 19, bəli. 18. Yəni... Mən düşünürəm ki, bayaq hələ sujetə baxanda təxmin olaraq sizə də aid idi orada bir çox ifadələr. Yenə də sözüm oxumaq istəməsəz, mən təkid etməyəcəm. Amma bugün istərdim ki, ekran qarşısında sizi izləyən o gözəl ballarınız üçün 2 dəqiqəmiz qalıb bir parça nəsə ifa eləyəsiniz. Ana ifa edə bilmərəm, amma sizin sözünüzü qırmaq kimi bilirsiniz ki, sizi çox istəyirəm elə əvvəldən də. Bir Lay-lay oxuya bilərəm. Oxuy. Lay-lay beşiyəyim ay-lay Evim beşiyəyim ay-lay Lay-lay beşiyəyim Eşiyeyim Sen geçirin yuhuya Çekil keşiyeyim
Kısa fasile ayrılır. Kısa fasileden sonra devam edeceğiz.
Getmə tərsə balasın, mən də sənə sayə gəlim. Getmə tərsə balasın, mən də sənə sayə gəlim. Dağ mənimdən yapışıb, mən də kəlin sayə gəlim. Ya sən İslamı qəbul eylə, mənim dinimə gəl. Ya sən İslamı qəbul eylə, mənim dinimə gəl. Ya da təlim elə, mən məzhəbi sayə gəlir. Saatında yotur. Sen
sən gedib hazı kimi eşki büsatında yotur bir meyxana ilə mən də o məvvayə gəlir aman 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 ayda ayca Xan Abdullayevın iki gözəl tələbəsi və bu gün eşitmək nə qədər gözəldir. Axan müəllimin ümumiyyətlə sırf hər zaman oxuduğu repertuar. Repertuarından idi. Qəzəl də, yəni təsriflər də. Bəli. Allah gəni rəhmət eləsin. Allah rəhmət etsin. Biz bugün Axan müəllimin oğlanlarını dəvət etmiş, bir daha söyləyirəm. Oxşar müəllim haqqında nə qədər danışsam doymaram. Çünki həm də o, belə deyək də, o illərin həsrəti və təbii ki, sizə olan sevgi hər zaman xalqın böyük sevgisi olub. Bugün Hikmət və Orxan. Hikməti görən kimi dedim ki, Hikmət, maşallah olsun, bambaşqa cürdür, biraz fərqlidir. Dedim, neçə yaşıma? Dedi, 21. Orxan evlənib artıq, onu danışacaq, indi sujetimiz gedəcək. Hikmət, necəsiz? Yaxşıyım, şükür, yaxşı olasın, sağ olun. Yaxşı olasın, mikrofon var sizdə? Bəli, var. Bəli, var. Sizdə necədir, səs var mı Hikmət və Orxanda? Əslində, məndə var, indi keçid dövrü olduğuna görə. Artıq, var? Bəli, bitirdə bu keçid dövrü. Nə olsa bilər? Hə! Bir balaca nə sizim zim elə? Yox, yox, mənim indi, inşallah. Xoşbaq mənim boyu desin, var mı yoxsa yoxdur? Yox, gözəl sesi var. Ümumiyyətlə, ses bizdə nəsillicədir, belə deyək. Mənim babamın da gözəl sesi olur, əmilərimdə də gözəl sesi var. Genetikadır bu artıq. Bəli, indi qardaşlarda da var, indi qışqırmaq üçün də var, oxumaq üçün də var. Bəli. Amma ki, maşallah Hikmətin gözəl sesi var. Biz ümumiyyətlə 4 qərdəşik, bugün 3-ümüz gələ bilmişik. Maşallah, Minaxan qardaşımıza gəldi. Hikmətin də gözəl sesi var. Amma deyirəm, oxumur. İstəmir. Utanır. Mənim yanımda da utanır. Sənəçi olmaq istəyirsiniz? Mənə xanalar ümumiyyətcə Azərbaycan konservatoriyasında Orxan Tar məktəbini bitirib, tarixçası üzrə. Bəli. Orxan, reklamdan sonra eləyək də bir şey. Olar bu gün? Yox. Yoxsa Nanəvdə eləyərik inşallah. İnşallah. Mütləq Nanəvdə sizi dəvət eləyəcək. Çünki eşitmişəm, həddindən artıq gözəl tarifa edirsiniz. Mənə söyləmişdi bunu Samir Piriyev. Samir, salamlayıram səni.
Dedim nə, Axan müəllimin oğlu tarda ifa edir. Dedi, hə, dedim, biz bu yaxınlarda Nanəldə Axan müəllimə aid bir veriliş eləyəcək. Sinifanızı orada mütləq müşahidinizi istəyərik. Amma hikmət elə bilməsin ki, canı... Kamança. Onda duet eləyərsiniz. Kamança. Hə? İnşallah, xoşbəxt əlində abazına işləri. İnşallah. Amma indi hikmət indi sadəcə olaraq, bəlkə də biz qəfildən dedik, ya nəsə, ki, oxumağa... Reklam fasiləsində indi biraz zümzümə edir, biraz məşq elir, bəlkə mi reklamdan sonra? Bir damcıda, bir damcıda. Bir az. Olar. Qısa fasilədən sonra, mən tamaşaçılar. Sponsorlarımız haqqında danışdıq. Və mən istərdim ki, bir sujetimiz var, zaman vaxt itirmədən o sujetimizi izləyək. Xalq artisti, görkəmli muğam ustadı Ağaxan Abdullayev övladlarının ən böyük arzusunu həyata keçirdi. Biz qərdəşdən hamımızın arzusu olur ki, atamız bizim toyumuzda oxusun. Həyatda ən çox o vaxt istədiyim o idi ki, mənim atam mənim toyumda ifa etsin. Mən o anda həqiqətən bildim ki, mənə xoşbəxt adını əli belə verməyiblər. Mən həqiqətən xoşbəxtim insanım. Muğam ustadı ölümündən 10 gün qabaq oğlu Orxanın toyunu etdi. Bu hadisə bütün ailə üzvləri üçün böyük təsəlli oldu. Atamın vəfatından 10 gün qabaq Orxan qərdəşimin toyu oldu. Ki, şükür Allaha ki, Allah dağla. Ona qismət elədi, Orxanın da toyunu gördü. Çarəsiz xəstəliyə düçar olan ustad xanəndə ömrünün son günlərində hər kəsi təəccübləndirdi. Dili tutulan xanəndə danışmağa başladı. Möcüzə kimi baxanlar var, necə Orxanlar var. Onun hələ başladı danışmağa ki, tam hələ bir hələ, belə deyək, normal vaxtlarında. Vəsiyyətini də elədi, tapışırıqlarını da verdi. Dedi ki, bundan sonra sizin böyüyünüz xoşbəxtdir. Başa düşürsən ki, qutardım onu. Yandarı səndən böyük yoxdur. Səni qoruyan yoxdur. İndi sənsən. Mənim xoşbəxtçiliyim və mən ondan halallığımı aldım. Bəli. Allah rəhmət etsin sənətkarımızı və mən bir şey söyləyəcəm. İndi reklam fasiləsində bir balaca burada məşq etdik, amma elə belə Mingürvarı. Hikmət bəyin mikrofonu götürəcək, xoşbəxt müəllim də bir az zümzümə edəcək. Avazınız üçün, səsiniz üçün o qədər darıxmışıq. Şəxsən mən öz paymağını söylürəm. Eşidək sizin səsinizi. Alqışlayaq Ağaxan Abdullayevın. Oğlanları Xoşbəxt Abdullayev və Hikmət Abdullayev. Oh,
şəhərin hər kimsə kim eyləmiş icad. Tanrım eləsin ruhunu aləmdə görmüşə. Cənnət ki deyirlər edib icadını şəddad, burdan aparıb hurəyi qılmalı pərizad. Şəkəristana yetincə hal əhli bilər halını, hal əhlinin neydi, gizlət qəmi pünhanının alanı yetincə. İstərdim dünən hacıyə dəvəs bir camalı, o tutdu qələm, yandı qələm dana yetincə. Belə fəaliyyətinizi saxlamışsınız. Xoşbəxt mənim sizə xoşbəxt mənimə bəyat edirəm ki deyir elə illər var, nə olub mənə cavanım elə bilmək olmaz. Bir də gördü sürpriz elədim. Amma gözəl sürpriz olar və hər kəs çox şad olar buna. Qədər cingiltili bir səsiniz var ki və zil səsiniz var. Bilmirəm, mən tamaşaçı kimi deyirəm amma siz indi Allah rəhmət eləsin. Yəni həqiqətən oxumaq, o maneralar, jestlər, o belə baxış, əldə ağzından, ağzından mikrofon saxlamaq. Xoşbəxt yəni mənim, o... siz səhnəyə qayıdın. Xoşbəxt edin sizi sevənləri. Maşallah, maşallah. Bəli. Hikmət, mən belə fikir... O qədər tərif edilər ki, mən bəs elədir, fikirləşirəm, yəni bu mənəm yoxdur. Yox, maşallah, maşallah. Hikmət oxuyur. Hikmət istəyirəm, bəli. Bir qaltanlı səs. Yəni, bayaqlar biz deyəndə deyir ki, hələ səslə bir dəyişiklik getdiyinə, ona görə mən oxumuram. Amma biz sözünüz ki, təkid elədik ki, Orxan oxu. Nədir bu amma məsələlə? Allah haqqı oxuyurdu. Xeyr duanı verirmi, yoxsa necə? Dəsəliyirsiniz. Orxan, nə deyirsən? Orxan, səsini şahidiniz. Sən də səs ümumiyyətlə yoxdur. Tarda ona, Allah tala ürəyə verir ki, o tarda gözəl payısın. Səsi var. İndi oxumağa kim əvəz göstərir, kim görsədir. Xoşbəxt mənim, qızınızda var mı bu istedad? Qızınızda var mı bu istedad? Sizin qızınızda? Var. Sizə də var. Aa, demək bu gençik var. Bəli. Aydındır. Uşaqların hamısında var. Aydındır. Yoxsa qızlar mənim yanımda oxumur da, gizlincə anaların yanında oxuyur. Ay, neçə qızınız var? Üç. Allah saxlasın, oğlunuz yoxdur. Var. Bir oğlum. Bir oğlunuz da var. Bəli. Allah saxlasın. Hörmətli tamaşaçılar. Mən düşünürəm ki, bugün həm kövrəldik, həm danış, nə qədər danışsaq sənətkarımıza, biz həqiqətən bilmədim, zaman vaxtlarla keçdi, hər sənətçi bir mahnı oxudu əslində, amma söhbətlərimiz çox oldu və təşəkkür edirəm gəldiyiniz üçün. Elnar xanım, sizə dərin təşəkkür edirəm, Bəyəm xanım, sizə dərin təşəkkür edirəm və Axan müəllimin ailəsi bizə ümumiyyətlə verilişi hazırlamaqda çox kömək oldu. Xoşbəxt müəllimə özü dəstək oldunuz bizə, çox sağ olun və sizi tez-tez efirlərdə artıq görmək istəyirik və mən əl çəkməyəcəm, bilirsiniz, məndə belə bir inadkarlıq var, dolça inadkarlığıdır bu. Mən də dolçayım, Axan müəllim də dolçaydı, siz də dolçasınız, eyni vicdan olan insanlarıq. Bilmirəm, vəssalamə. Bəli, çox şad olduq. Allah, nə yaxşı ki, belə sənətkarlarımız var, həm sənəti ilə nümunədir, həm şəxsəti ilə nümunədir. Və mən bir daha deyəcəm, Axan müəllimin mənim rəmdə o danışdığım ki, hekayə vardı ki, ona yenə o elə bitirəcəm ki, o... Yardım etmək istəyirdilərdir ki, necə, birdən gəlib mənə kimsə nəsə edir, dövlətimiz mənim, hər şeyim var, özələ qəşək deyə də, heç nədə ehtiyacım yoxdur. Ona görə də, yəni mən düşünürəm ki, bu sözü burdan söylürük, çoxlar da ibrət götürər. Çünki
yaşamaq üçün dünya malı nə yetəricə qədər varsa, yəni bəs ola bilər ki, mən bir daha söyləyəcəm. Təbii ki, ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın özəl bir diqqəti var. Hər bir sahəyə, xüsusən də muğam sahəsinə və dəfələr olub ki, verilişimizdə dövlət tərəfindən böyük dəstək görən bir çox sənətçilər görmüşük ki, yenə də görürsən ki, sənətkarlarımızdan kiməsə nəsə olursa, bəli. Hamı o qədər arxayındır ki, bizim arxamızda bəli. Dövlətimizdir. Bəli. Çox qəribədir. Bəli. Hamı rahatdır. Ona görə rahatdır ki, sənətkar olaraq xalq bir tərəfdən yardım göstərir, bunu demək lazımdır. Bəli. Və kim nə qədər narahat olsa, o dəqiqə bilirlər ki, doğrudan da çox qəribə deyilir. Dövlət bir mələk kimi. Mehriban xanım bu insanların yanındadır. Mən bir Allah şey deyəcəm, Könül xanım. Dəfələrlə Könül Xasiyevə qonağımız olub da. İndi mən biz görürük də, bizdən çox görən yoxdur ki, sənəkçiləri. Artıq elə bir ki, çəliksiz gəlir hər dəfə. Övladı da elə mən başqa cürə görürəm oğlunu, özünü də. Sonra bu yaxınlarda rəmiş gəlmişdi. Mən inana bilmədim. Yəni, əvvələr pilləkənləri qalxanda Rəmiş müəllim təngənəfəs olurdu. Rəmiş müəllim tamamilə sağalıb, yəni bir az qalıb bəlkə. Yəni bir daha dövlətimiz sağ olsun, hörmətli tamaşaçılar. İnşallah bu dəyərli sənətkarlarla və bütün sənətkarlarla, bütün sənətçilərlə, bütün Azərbaycanımızla Zəngilandan verilişimizi aparaq tezliklə, qələbə ilə, inşallah. Sağ olun, salamat olun.